Renesans və Nizami Gəncəvi daha Azərbaycan şairinin xəmsəsinə daxil olan 5 əsərin təhlili yeni işıq üzü görən kitabda verilib. Nizami Şunas Profesor Xəlil Yusifinin qələmindən çıxan nəşr rus dilindədir və Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsi tərəfindən hazırlanıb. 300 səhifəli kitab ilkin olaraq 100 tirajla çap edilib. Renesans yeni oyanış mənası verən kitabın ali məktəblərdə istifadəsi də mümkündür. Şeyx Nizami barədə ona yaxın kitabın müəllifi olan Xəlil Yusifli indiyə kimi Xəmsənin İskəndərnaməsindən başqa 4 əsəri fars dilindən Azərbaycan dilinə tərcümə eləyib və bu əsərlər çap edilib. Vaxtı ilə mənim Şərqdə İntibah və Nizami Gəncəvi kitabım çap olunub. Mən orada bu kitabda olan bəzi mətləbləri orada da əks etdirmişəm. Bu əslində Nizami yaradıcılığının bir intibah hadisəsi, bir renesans hadisəsi oldu. Çünki Nizaminin yaradıcılığını elə belə adi orta əsr ölçülərinə sığışdırmaq mümkün deyil. Dövlətimiz elə işlər görür ki, dünyanın böyük insanları gəlir, Nizami qəbrini ziyarət edir və Nizami konfranslarında çıxış eləyirlər. Yəni, dövlətin gördüyü işə biz də cavab verməliyik.